Hər vaxtınız xeyir olsun, əziz və hörmətli Kanal 13 izləyicilər. Açıq söz proqramının növbəti buraxılışında yenə sizinlik. Əziz izləyicilər, bugün hörmətli qonağımızla bərabər Rusiya-Ukrayna qarşıdurması, proses hara qədər uzana bilər, dinamikası, eyni zamanda Türk Birliyi zərurət haqqında danışacaq. Niyə məhz Türk Birliyi zərurət haqqında danışırıq? Artıq Rusiya, Ukrayna hər ikisi Slavyan ölkəsi sayılır, yəni Slavyan xalqlarının nümayəndələridir. Amma onlar arasında bu qarşıdurma bir də Türk Birliyi zərurətini ortaya çıxarır. Mən düşünürəm ki, elə paralel olaraq bu müzakirələri hörmətli qonağımızla aparaq. Çünki Ukraynada baş verən proseslər təkcə Ukrayna xalqının deyil, eyni zamanda MDB-yə üzv olmuş və vaxtilə postsovet məkanında yaşamış bütün xalqların və dövlətlərin taleyində önəmli məsələdir. Necə ki, biz Gürcüstanda da bu proseslərin şahidi olduq. Gürcüstan dirəndi 2008-ci ildə, amma Abxaziya və Cənubi Asetiyadakı problemlər davam etsə də, Gürcüstanın öz yolu bəllidir. Bugün Ukraynada öz yolunu bəlli edib Ukrayna xalqı. Təbii ki, separatizm meyilləri var. Kırımda baş verənlər həm də bizim üçün separatizmə məruz qalan bir ölkə üçün, bir millət üçün bir açıq nümunədir ki, harada Rusiya varsa bu problemlər beləcə davam edir. Yəni, Rusiya qarşısında toparlanmaq üçün bugün həm də Türk Birliyi lazımdır. Bütün bu suallara cavab vermək üçün eyni zamanda ölkə daxilindəki məsələlərlə bağlı sualları cavablandırmaqdan ötürü belə işimizə Azərbaycanda Demokratik Dəyişim Platformasının rəhbəri hüquqşünas Əli Mustafayevi dəvət etmiş. Əli bəy həm də təbii ki politoloq kimi öz fikirlərini hər zaman deyir və bugünkü verilişimizdə yəqin ki politoloji araşdırmaları da, yəni politoloji yanaşmaları da olacaq. Əli bəy, salam, hər vaxtınız xeyir olsun. Xoş gördük Hürmət bəy. Sağ olun, var olun. Əli bəy, elə Ukrayna məsələsindən başlayaq. Çünki biz bir neçə gün öncə Ukrayna haqqında danışdıq və Azərbaycanın yeri Ukrayna məsələsində harda olmalı? Bir mənalı şəkildə dedik. Ukrayna Qarabağ savaşında bizi dəstəklədi. Ukraynanın prezidenti də, Ukraynanın xalqı da Qarabağ məsələsində bizim yanımızda olduqlarını elan etdilər. Bu gün də bizim bir vəfa borcumuzdur təbii ki. Amma hər halda öncə Ukrayna-Rusiya qarşıdurması proses nəyə doğru gedə bilər? Beynəlxalq şərtlər, bütün bunlar haqqında fikrinizi eşitmək maraqlı olardı. Xət bəy, təşəkkür edirəm sualınıza görə. Həm sizi, həm də tamaşaçılarımı salamlayıram. Mövzu olduqca aktualdır. Həqiqətən Ukrayna bu gün bir mücadilə verir. Post-sovet məkanında ərazicə əhalisinə görə ən böyük dövlətlərdən biri olan Ukrayna belə bu gün Rusiya ixtizası ilə üz-üzədir. Bu əlbəttə dünyanın özünün də çox ciddi narahatçılığına, çox ciddi əndişəsinə səbəb olub. Təsadüfi deyil ki, artıq dünyanın böyük gücləri bir növ sanki fəallaşıblar, hərəkətə gəliblər. Əlbəttə, ola bilsin Rusiya bu səviyyədə reaksiya gözləmirdi. Amma dolayısıyla əslində həm də dünyanın bir növ Rusiya Rusiya dünyanın sanki aiddir ki, mən hər zaman dünya üçün təhlükəyəm. Xüsusilə yaxın qonşularım üçün, o sovet məkanında yerləşən dövlətlər üçün təhlükəyəm. Və mən belə bilirəm ki, belə anlayıram ki, dünya reaksiyasını gözləyir. Bilir ki, artıq bir neçə gün bundan qabaq Ukrayna öz səmasını NATO təyyarələrinin üzərinə açdı. Bundan başqa Amerikanın, Böyük Britaniyanın, Avropanın çox liderləri Ukrayna prezidenti ilə danışdı. Onunla Amerika prezidentinin söhbəti Biden hardasa 3 dəqiqəyə yaxın söhbət elədi. Hətta belə deyək, ümumiyyətlə düşünürdülər ki, Amerika yaxın vaxtlarda, yaxın günlərdə Ukrayna ilə o qədər də ilgilənməyəcək. Xüsusilə, təbii ki, bu Ukraynadakı problemlərlə bağlı idi. Ukraynanın birlik daxilində birlikləri çox təəssüf ki, dünyanın gözlədiyi o demokratikləşmə istiqamətində islahatlar getmir. Xüsusilə, məhkəmə hüquq sistemində islahatlar getmir. Eyni zamanda Ukraynada bilirik, oliqarxlar var, ciddi şəkildə bu Ukrayna iqtisadiyyatına zərbə vuran insanlar var. Bunlarla əlaqədar Amerikanın təbii ki, əndişələri var. Xüsusilə Kolomoyski və Dubinski ilə bağlı Amerikanın hətta sanksiya tətbiq etməsi belə dolayısıyla Zelenski bir mesaj idi ki, yəni nəhayət bu ölkədə islahatlar aparın. Bu
oligarkları durdurun. Yəni ölkədə bir şəffaf, normal iqtisadi imkanlar yaradın, iqtisadiyyatını ölkənin sağlamlaşdırın. Yəni belə bir şəraitdə əslində düşünürdü, hətta bir haqqında deyim ki, haradasa səhv etməmişsə, yavr ayında belə açın dövlətləri, yəni xarici siyasətindən belə deyək də, məhsul olan şəxs Anthony Blinken Kongresdə düşünən zaman deyək ki, Ukraynanı müdafiə edək. Amma nədən onu müdafiə edək? Onu zahirən, onu daxilən olan belə deyək, o düşmənlər osta məhvil edir. Yəni biz onu qorusaq da, əslində daxildəki bu oligarklar onu ümumiyyətlə iqtisadiyyatı məhvil edir, ölkədən normal bir düzənin formalaşmasına mani olur. Yəni təsəvvür edin ki, yəni hətta bu səviyyədə polemikalar gedirir. Amma indi Rusiyanın xidmətləri, indi bura bir ayı xidməti də demiyorlar. Ayı xidməti bütün Avropanı, NATO-nu, ABŞ-ı sanki bir endişəyə saldı və səhərbərliyə aldı. Onlar artıq Ukrayna ilə bağlı dediyi bütün məsələləri bir qırağa qoydular. Çox ciddi şəkildə məşğul olmağa başladılar. Və bu məşğulluğun içərisində nələr var? Artıq ABŞ dediyim kimi çox ciddi şəkildə Ukraynaya dəstək var, bəyanatlar verir. Amma bu bəyanatlar sadəcə olaraq söz deyil. Artıq əməl mərhələsi başlayıbdır. ABŞ-ın çoxsaylı hərbi təyyarələri, yük, belə deyək, Ukrayna artıq hərbi yüklər gətirir. Bundan başqa Putin dövləti bəyan etdi ki, Qara dənizə 10 gəmi göndərir, yəni hərbi gəmilərdən gedir. Və Amerika ABŞ da dərhal o da öz bəyanatını verdi ki, ora 2 dənə ABŞ hərbi gəmisi gələcək. Və artıq o gəmilərin haradasa bu aprel ayının 14-15-i ora gəlişi, girişi gözlənilir. Və yəni bunlar kifayət qədər çox böyük ciddi addımlardır. Rusiyanın hər zaman əndişəsi bu idi ki, bizim Ukrayna ilə, ümumiyyətlə digər postsovet dövlətləri ilə münaqişəmizə Avropa müdaxilə etməsin, ABŞ gəlməsin, xüsusilə NATO qarışsa dünyanı dağıdarıq, amma artıq NATO da qarışır, ABŞ da gəlir, hərbi gəmilər də gəlir və hərbi silah sursat da gəlir. Bu barədə görüntülər, video materiallar da yayılır. Əli bəy, üzr istəyirəm. Nə baş verdi? Rusiya mı zəiflədi? Ukraynaya mı gücləndi? Ya Rusiyanın siyasətində yeni bir dəyişmə, yəni yeni bir xətt yarandı? Bunun səbəbi nədir? Rusiya indi NATO-nun gəlişinə bu şəkildə aciz yanaşır. Məsələ belədir ki, əslində dedik ki, bu hadisələri Rusiya özü bir növ sürətləndirdi. Dedim, burada söhbət ondan gedir ki, küllü miqdarda Rus ordusu bugün Ukraynanın ətrafına cəmləşdirilir. Haradasa bir neçə gün bundan qabaq olan informasiya idi, bəlkə yəqin ki, orada rəqəmlər dəyişib. 40 mindən artıq Rus ordusunun Kırım cəmləşməsi, toparlanması. Həddindən çox yüzlərlə tankın, topun, BTR-lərin, yəni hərbi texnikanın oraya yığılması. Hətta S-300-lərin, S-400-lərin belə Ukrayna sərhəddinə, Kırım tərəfdən daşınması barədə məlumatlar verildi. Bundan başqa Donbasda Rusiyanın çox böyük sayda hərbi kontingenti toparlanıb, yığılıbdır. Hardasa 30 mindən artıq ordunun bura yığılması gedir. Barədə söhbət var. Eyni zamanda Rusiya, hətta Belarusiyanın belə ərazisindən istifadə etməklə ora hərbi kontingentini toplayır. Yəni Ukraynanı bir kuşatır, belə deyək. Hər tərəfdən mühasirə alır və ABŞ yenə rəsmi olaraq Rusiya Putinə bir ciddi şəkildə sorğu göndərdi ki, bunu izah edin. Siz nədir məqsədiniz? Siz bu hərbi qüvvələri nədən Ukrayna sərhədinə yığırsınız? Bu aktın, bu həddindən çox hərbi kontingentin toplanmasının səbəbi nədir? Rusiya hələ ki, susur, cavab verə bilmir. Doğrudan da bunun cavabı yoxdur. Məsələn, belə deyək, Ukrayna hesab edək ki, daxilində o separatçı ərazilərin ölkənin daxilinə qayıtmasına çalışır. İstər ərazi bütövlüyünü təmin etməyə çalışır. İstər Donbasda olsun, istər deyək ki, Qırımla bağlı olsun, hələlik daha çox Donbas istiqamətində fəaliyyətdən gedir. Bu halda Rusiyanın müdaxiləsi, qoşun yığmasının, ordu yığmasının hansı zərurətdir? Yəni, Ukrayna deyir ki, mən sənə qarşı deyim ki, mən öz ərazimdə separatçılıq yaranıbdır, üsyançılar meydana çıxıb, üsyançılar ölkənin əhəmiyyətli bir ərazisinin, əhəmiyyətli bir hissəsini dövlətin nəzarətindən çıxardıqlar, mən həmin yerdə öz suveren hüquqlarımı bərpa etmək istəyirəm. Ukrayna suverenitetini təmin etmək istəyirəm. Yəni, Ukraynanın mövqeyi, çarası anlaşılan hüquqi baxımdan da siyasi baxımdır. Amma Rusiyanın artıq 100 min civarında bir ordunu ora toplaması, yüzlərlə texnikanı, hərbi avadanlığı ora cəmləməsinin təbii ki, normal bir izahı yoxdur. Sadəcə olaraq
burada bir dənə izah ola bilər ki, bu aqressiya hazırlaşır, təcavüzə hazırlaşır, Ukraynanı işğal etməyə hazırlaşır ya bayaqdır hücum etməyə hazırlaşır. Ya bir də bu faktı təsdiq edir ki, Əli bəy, yəni Ukrayna ərazisində separatizmi məhz bu yaradıb. Yəni əgər separatizmə qarşı Ukrayna dövləti mübarizəyə keçirsə, elə bil ki, Azərbaycan dövləti Qarabağdakı işğal olmuş ərazilərimizi separatçılardan təmizləyən zaman, necə ki bəlli oldu ki, bunlar da bura Rusiyaya gətirib, tez sülh məramlarını gətirdilər. Yəni onun detalları haqqında verilişimizdə imkan olsa sizə sual verəcəm. Eyni qayda Ukraynada da Rusiya öz gücünü göstərmək istəyir, öz avanturasından qalmır, geri qalmır Putin. Və bir məsələ var burada. Ukrayna hər halda Rusiya üçün Azərbaycan deyil, Ukrayna bütün Rusiya üçün uzun illər bir plastarm rolunu oynayıb Avropa Birliyi ilə öz arasında. Bugün Ukrayna əgər Avropa Birliyinə inteqrasiya yolunu tutubsa və Avropada Ukraynanı öz ağuşuna alırsa, NATO öz ağuşuna alırsa, bu Rusiyanın, avtoritar Rusiyanın, bugün insan haklarının pozulduğu, bugün demokratik seçkinin olmadığı, bugün korrupsiyanın olduğu Rusiyanın gələcəkdə mövcud siyasi sistemini xətərə alır. Bu aspektdən də baxa bilərikmi bu məsələyə? Əlbəttə baxa bilərik. Əslində Rusiyanın faciəsi olduğu ki, özü bataqlıqdır, başa düşdük. Amma ətrafındakı dövlətlərdə də bu bataqlıq mühitinin qurulmasına imkan verir. Harada Rusiyanın nüfuz dairəsi varsa, hansı dövlətlərə hələ ki Rusiya formada təsir edirsə, həmin dövlətlərdə demokratiya yoxdur, həmin dövlətlərdə oligark sistemləri var, korrupsiya var və Ukraynanın özü də təəssüf ki, bu müalimətdən, bu yanaşmadan kənarda deyil. Yəni, Ukraynada göyün yaranmış olan vəziyyətin birbaşa günahları, səbəbkarı Rusiyadır. Rusiya indi təmin ki, açıq və gizli formada təsir edir. Amma artıq elə bir mərhələ gəlib ki, Rusiya çox açıq formada. İndi əgər necə saymazlığa siz demiş, bugün gecədə Azərbaycanı qoşunu gətirir, istədiyi kimi Gürcistanın içinə Rus tankları gedir, girir. Əslində, Gürcistan nə edirdi? Gürcistan öz ərazi dövlüyünü təmin edirdi. Abxaziya, Acariya, Asetiya, bu Gürcistan ərazisidir, dünyanın tanıdığı. Yəni, Gürcü, mən 2008-dən danışıram. Yəni, Gürcistan hakimiyyəti öz dövlətin suverenliyini təmin etmək istəyəndə Ruslanlı əraz qaldıq ki, bizə girsin. Bu qədər agresiya. Əlbəttə, o zamanki dünya buna bir qədər layal yanaşdı, bir qədər sanki güzəşt etdi. Amma indi artıq dünya güzəşt etmək fikrində deyil. Xüsusilə Amerikanın, Bidenin çox sərt mövqeyi, təbii ki, onun Avropadakı müttəfiqlərini də sərt adımlara, kəsim mövqe qoymağa sövq edir. Və bu artıq Rusiyanın ilk dəfədir ki, dünyanın böyük gücləri ilə üz-üzə qaldığı bir mənzərəni yaradır. Bildiyim qədər Avropa liderləri də Putinlə danışmaq, xüsusilə kansler Merkel onunla söhbət edib, qoşunların, Rus qoşunlarının Ukrayna sərhədindən geri çağırılmasını istəyibdir. Putin isə təbii ki, bundan razılaşmayıb, buna müsbət bir münasibət bildirməyib və dolayısıyla Ukrayna ittiham edir ki, ya Ukrayna razılaşmanı əməl etmir. Amma əslində biz bilirik ki, indiki atəşkəsin pozulmasının da səbəbkarı. Rusiya və onun himayə etdiyi həmin o üsyankar, belə deyək də, bu Donetskinin, bu Xalq Respublikasının o silahlılarıdır. Bilirsiniz, mart ayının 26-sında onlar ilk dəfə atəşkəsi pozdular. Ukrayna hərbçisini öldürdülər, sonra atəşkəsi bir pozuldu. Əhmətlə, Rusiyada bəyan etdi ki, atəşkəsin haqqı saxlanılmasında maraqlı deyil. 2020-ci ilin fevralında imzalanmış atəşkəs pozuldu və dolayısıyla da bunun arxasınca da Rusiyanın bura qoşun yığması, sizin də dediyinizi təsdiqləyir ki, həqiqətən bu separatçıların arxasında Rusiya var və Rusiya indiyə qədər tutduğu ərazilərlə belə çıxır ki, sonuçlanmaq istəmir. Yəni, bu ona kafi deyil. Bu artıq daha çox qoşun yığmaqla olduğu yığmanın hər halda bu nəzərə alsaq ki, az qala Rusiyanın bütün ərazilərlə deməli, bu böyük miqdarda xərç çəkilir və s. Yəni, bütün bunlar hamısı sadəcə olaraq bir qorxmaq üçün deyil, bir gövdə görüntüsü vermək üçün deyil. Deməli, Rusiyanın gerçəkdən bir Ukraynaya hücum etmək, işğal etmək, Ukrayna torpaqlarını, yəni Ukrayna dövlətçiliyinə bir təhlükə yaratmaq istəyi var. Ona görə də ilk dəfə deyək ki, ABŞ çox net şəkildə soruşdu ki, biz izah edin bizə. Biz arayış verir, nədən siz orduları oraya yığmışsınız? Nədir sizin istəyiniz? Bunu əsaslandırır. Təəssüf ki, burada Rusiyanın əsaslandıracaq bir mövqeyi yoxdur və Rusiya ilk dəfədir ki, artıq dünyanın, xüsusilə NATO olmaqla şəkildə öz təqsini verir. Yeri gəlmişəm, bir izah edir, NATO qərar verdi ki, deməli, Avropanı qoru, Avropada bir yaxın vaxtlarda təlim keçirilməsi, aprel-may aylarında nəzərdə tutulur. Bura
deməli 26 dövlət, 28 min ordunun qulluqçunun, yəni hərbi qulluqçunun gəlməsi planlaşdırılır. Artıq Rusiya təcavüzü ilə, Rusiya hərb maşını ilə dünyanın, Amerikanın, Avropanın və təbii ki dünyanın digər mütərəqqi güclərinin açıq, sərt, net qarşı durması mərhələsi gəlir. Və indi Rusiya üçün seçim var. Yəni ki, ya əslində belədir ki, belə deyək, Putin dolayısıyla əslində özünü təliyə salıbdır. Yəni Putin isə də bu dünyanın gücləri ilə üzləşəcəkdir, toqquşacaqdır. Yəni artıq Amerika hərbi gəmiləri bura gəlir. NATO bu və digər formada dəstək verir və ümumiyyətlə NATO son vaxtlar kifayət qədər çox şəkildə də Ukrayna öz dəstəyini bildirir və ümumiyyətlə Ukrayna artıq NATO-ya daxil olmaqla bağlı müraciət edibdi. Bildiyiniz kimi onun Türkiyə səfərində də məhz Türkiyədən NATO üzvü olduğuna görə o NATO-ya Ukraynanın üzvlüyünə dəstək, Türkiyənin də dəstək verilməsi xahiş olunur. Yəni Zelenskinin mövqelərdən biri budur. Ümumiyyətlə Avropa İttifaqına və NATO-ya Ukraynanın inteqrasiyasını əslində Rusiyanın bu hücumu, bu təcavüzü sürətləndirdi. Və yəqin ki biz qısa müddətdə Ukraynanın NATO-da da Avropa İttifaqında da potensial layihəti üzvü kimi olmasını görəcəyik, proqnozlaşdıra bilərik. Əlbəttə, təşəkkür edirəm. Deməli, bu məsələnin bir də biz öz milli və dövlət maraqlarımızdan dəyərləndirməsinin tərəfdarıyam. Verilişimizin əvvəlində də qeyd etdim ki, Ukrayna bizə dəstək verdi. Qardaş Türkiyə ilə bərabər, qardaş Pakistanla bərabər, İsrail ilə bərabər, Ukraynanın da o 44 günlük savaşda bizim ərazi bütövlüyümüzə münasibətinin şahidi oldu. Hal-hazırda Ukraynada Azərbaycanın mövcud hakimiyyətinin, belə deyək, müttəfiqi olan, bəlkə də Azərbaycan hakimiyyətinin olduqca asılı vəziyyətdə olduğu Kreml savaş açır. Belə bir şərtdə Azərbaycan hakimiyyəti, xalqın, demirəm, nəyə görə bizim xalq üçün Rusiya, Kreml 90-ların əvvəllərində 20 yanvarla, Xocalı ilə dəfn edilib. Bizim üçün Moskva sevgisi yoxdur. Azərbaycanda zaman-zaman gətirib Primakova anın mərasimi keçirən şəxsi gətirib parlamentin başına qoya bilərlər. Parlamenti 5-ci kolon ünsürləri ilə zənginləşdirə bilərlər. Eyni zamanda Azərbaycan hakimiyyəti Putin qabağında müxtəlif reveranslar eləyə bilər, amma Azərbaycan xalqı üçün Rusiya adlı bir sevgi və yaxud da bir simpatiya deyilən ölkə yoxdur. Onun əvəzində Türkiyə var. Mən əvəzində də demirəm, Türkiyə ilə bizim qardaşlığımızın kökləri daha qədimdir. Bunu sübut ediblər. Ən azı bir 103 il bundan qabaq yaşadıqlarımız o soyqırım müqabilində qardaş Türkiyə Mehmetçiklərinin hələ Osmanlı dönəmində etdiklərini unutmamalıyıq. Onun yanında bugün Pakistan var, onun yanında bugün Ukrayna var, onun yanında İsrail var və s. və s. Yəni o vicdanlı dövlətləri hər zaman qeyd etməliyik. Bu bizim vəfa borcumuzdur. Amma bugün Ukrayna-Rusiya qarşıdurmasında Azərbaycan hakimiyyətindən bir mövqe tələb olunacaq təbii ki. Bax, biz Azərbaycan hakimiyyətindən tələb edirik ki, Ukraynanı dəstəkləyək. Dəstəkləsə, bizim üçün hansı problemlər yarana bilər? Bunu bir politoloji izahını verək ki, yarana bilər ümumiyyətlə? Yəni, biz mövqeyimizi ifadə edirik. Mən istəyərdim, Əli bəy, bu məsələyə münasibətinizi eşidək. Təbii ki, Rusiya təcavüzkar dövlətdir və Rusiyanın bu belə deyək, qabiliyyətinin, bu mərifətinin tarixi kifayət qədər qədimdir. Yəni, 300 ildə artıq Rusiya dünyanın belə deyək, böyüməkdə olan imperiyalarından biridir. Və əlbəttə, ən çox bu imperiyanın zərər vurduğu xalqlardan bir Azərbaycan xalqı. Bizim, düzdür, vaxtıyla Ukraynada parçalanmışdı, Qərbi və Şərqi Ukrayna, yəni Ukraynada Rusiya imperiyasından zərər çəkən bir dövlətdir, bir millətdir. Amma eyni halinin biraz daha ağır formasını biz yaşayırıq. Yəni, 200 ildir Rusiyanın sayəsində biz bir millət olaraq üçə bölünmüşük, parçalanmışıq. Millətin yarısı İran adlanan dövlətdə bugün belə deyək, əziyyət çəkir, bu və ya digər formada hüquqları taxtalanır və müəyyən bir ərazimizlə yanaşır. Biz də, yəni şimdi Güney Qafqaz hissəsində olan yəni Azərbaycanın, ki, Azərbaycan Respublikasının ərazisində yaşayan insanlar da 200 ildir Rusiyanın istismarı altında,
əsarəti altında yaşamışıq. Düzdür. 1991-ci ildə Sovetlər dağıldı. Formal olaraq Rusiya buradan sanki çəkildi. Amma əslində faktiki vəziyyət odur ki, bu günə qədər Rusiya gizli formada Azərbaycanı istismar etməkdə, işğal etməkdə davam edir. Bax, gerçəklik budur. Yəni, bundan pis nə ola bilər əslində? Ən pis odur ki, xalqın suverenliyi olmasın, azadlığı olmasın, müstəqilliyi olmasın və rifahı olmasın. Bugün onların hamısı Rusiyanın sayəsində bu xalqın yaşadığı gecək. Yəni, hələ də bu xalq özünü azad hiss etmir, baxmayaraq ki, 30 ilə yaxındır, daha çox 30 ildir artıq. Deyək ki, Azərbaycan müstəqil dövlətdir, amma bu müstəqilliyin dadını biz hələ dadmamışıq. Hələ heç kim, düzdür, bayrağımız var, komissiyamız var, dövlət atributlarımız var, dövlətimiz var, amma bununla belə hər zaman fərqindəyik ki, görünməyən bir yerdən Rusiya təsir edir, nəzarət edir, idarə edir. Bu bir. Bundan pis nə ola bilər? Məncə, ən pis nədirsə Ruslar bunu edir. Amma indi artıq seçim var. Dünyanın böyüklüyündən, kiçiliyindən asılı olmayaraq bütün dövlətləri bu günləri əslində öz tərəfini, öz tövrünü müəyyən edir. Türkiyənin də Rusiya ilə müəyyən əməkdaşlığı var. Nə bilim, deyək ki, digər dövlətlərin də Rusiya ilə əlaqələri var. Avropa dövlətləri olsun, nə bilim, Avropa, deyək ki, Şərqi Avropa dövlətləri olsun, digər dövlətlər olsun. Amma buna baxmayaraq artıq dünyanın əksər dövlətləri təcavüzkarın yanında deyil, təcavüzə məruz qalan, yəni qurban olaraq çevirən Ukraynanın yanıdır. Ukraynanın dəstəkləyir. Mən hesab edirəm ki, biz də Ukraynanın dəstəkləməliyik. Xüsusilə, nəzərdən qarşılmayaq ki, Ukraynanın Qırım problemi Azərbaycanın dağlıqlara bu problemi ilə oxşardır. Hər ikisinin işğalında Rusiya bir avasitə iştirak edir. Biz indi burada formal olaraq ermənilər qabağa verilir, yəni gizlədilir. Elə fon yaradır ki, cüha ermənilər burada mövcuddur, bu işğalın arxasında duran ermənilər. Amma əslində biz bilirik ki, Xüsusilə siz demiş, bu son hadisələrdə görsəndir ki, ermənidən də bir kukla kimi istifadə edən Rusiya dövləti. Rusiya özünün geopolitik maraqlarını təmin etmək, Cənubi Qafqazda mövcudluğunu qorumaq üçün burada özünün hərbi bazasını, hərbi gücünü qorumağa çalışır və bunu da Qarabağ üzərindən, Azərbaycanın bəlli əraziləri, suveren hüquqları altında olan bəlli ərazi üzərindən. Yəni, dolayısıyla Rusiya Azərbaycanın bir hissəsində gizlin, bir hissəsində isə açıq işğalçılıq siyasətini davam etdirir. Ona görə də mən hesab edirəm ki, Azərbaycan bu məsələdir. Mövqe qoymalıdır, qətiyyətli mövqe qoymalıdır və təcavüzkara dur deyənlərin yanında yer almalıdır və həm də dolayısıyla biz demokratik dünyaya da mesajımızı verməliyik ki, eyni zamanda bizə dəstək olan Ukraynada mesajımızı verməliyik ki, biz də özünə hörmət edən, ləyaqətli, şərəfi, dəyərləri qiymətləndirən bir xalqıq, bir millətik və bu millətin dövləti də haqqın yanında olmağı bacarır. Mən hesab edirəm ki, bütün parametrlərdən Rusiya bu qarşıdurmada haqsızdır. Bütün göstəriciləri ilə Rusiya, elementar bir şey deyil. Bilirsiniz, Sovetlər dağılanda Sovetlərdə 3 dövlətin nüvə silahı var idi. Rusiya, Qazaxıstan və Ukrayna. Həmin vaxtı 4 dövlət, qarantor dövlət olaraq çıxış etdilər. Böyük Britaniya, ABŞ, Fransa və Rusiya. Bu 4 dövlət həm Qazaxıstana, həm də Ukrayna. Qarantor olaraq çıxış etdilər ki, biz səni hər hansı bir təcavüzlə qoruyacağıq. Hər hansı bir təhlükə olarsa yanınızda olacaq. Siz bu nüvə silahlarını ilə imtina edin, onu verin Rusiyaya. Ukraynada, Qazaxıstanda bu neydi? Bax, indi həmin o 4 dövlətdən biri olan qarantor dövlət Rusiya bir təcavüzkarlıqla məşğul. Qaydasız oynayır. Vəcbürdəlik edir. Yəni, beynəlxalq hüquqa zidd olan bir davranışı qoyur. Mənəvi, əxlaqi, dəyərlərə sökənən siyasətə zidd olan bir davranışı qoyur. Buna görə də, deyir o, Rusiyanın dostluğuna və düşmənçiliyinə heç vaxt güvənmək olmaz. Sadəcə olaraq, bir seçim anıdır bir daha deyirəm. Bu anda Azərbaycan da bu mövqeyini, öz mövqeyini qoymalıdır, haqqı müdafiə etməlidir. Və həm də açıqdır, bəlkə də Rusiyadan qurtulmaq üçün bir şansdır, bir fürsət. Həmən hesab edirəm ki, Ukraynada bu gün baş verən şeylər heç də təsadüfən deyil. Əslində, Ukrayna təsadüf arena seçilməyir. Ukrayna Rusiyanın əzilməsi bu platforma. İnşallah deyək ki, biz yaxın zaman... Mən istəyərdim ki, söhbətimizi biraz da bu Ukrayna və Türk dünyası əlaqələri Azərbaycan və Türkiyənin timsalında bu yöndə davam etdirək. Yəni, sırağa gün Rəcəb Tayyib Ərdoğan Ukrayna məsələsi ilə bağlı Vladimir Putinlə danışıb. Özə hörmətli Ərdoğan özü bu istəkdə bulunub ki, Putinə məhz Ukraynadakı nigarançılığı ifadə eləsin. Ukrayna aşağı-yuxarı bir zamanlar Türkiyənin nəzarət dairəsində olan ölkə olub, xüsusilə Osmanlı dönəmində Qırımın
mən Kırım'da da olmuşam. Kifayet kadar orada soydaşlarımız var ve onların büyük bir ekseriyeti 1944-cü ilde sürgün edilirler Stalin emriyle. Yani harda Türk varsa orada sürgün var, orada haksızlık edilip onlara karşı. Bunu biz görmüş en zamanda Ahıska'da, en zamanda Kazan'da, en zamanda Azerbaycan'da ve Orta Asya'da. Ne demek istiyorum? Ukrayna-Rusya münaqişesinde halledici rollardan biri de məhz Türkiye'nin olacak. Bunu bugün güclenen Türkiye'nin timsalında görə bilərik. Məntəqə aktörlerinden birine çevrilmiş, ciddi oyunculardan birine çevrilmiş Türkiye'nin timsalında görə bilərik. Və Erdoğan'ın da bu məsələdə özünün siyasi iradəsini olmasında görə bilərik. Bu onu göstərir ki, Rusya Ukrayna'ya karşı bu şekilde davranırsa, gələcəkdə Türkiye karşı da bu agresiyasını devam etdirə bilər. Çünkü avanturana məşğuldur Rusya. O birinci Piotr'un vəsiyyətnaməsini karşısına koyup, elə onun əsasında müəyyən addımlar həyata keçirməyə başlayıb. Belə bir ifadə də var, paralellər aparmaq istəyirəm. 680-ci ildə İmam Hüseyinə qarşı o şəkildə faciə törədiləndən sonra digər ərəb olmayanda, əcəm var idi, türklər var idi, onlar da anladılar ki, bu ərəb öz millətindən olan ərəblərin qanını tökürsə, deməli bizə qarşı da daha amansız ola bilər. Ona görə müqavimət hərəkatları yarandı. Məsələn, Anadolu'da Ələvilər yarandı. Necə deyirlər? Əcəm dünyasında, İranda bu vehilər və yaxud da biz onlara şubiyə də deyirik. Onlar yarandılar ki, İslam daxilində bu ərəblərə qarşı savaşdılar. Bugün də Rusiya əgər öz Slavyan qonşusu Ukraynaya qarşı hər zaman təcavüzdə bulunursa, deməli onun üçün Türk İslam dünyası daha böyük hədəf sayıla bilər. Çünki Rusiyanın özünün də hədəflərindən biri birinci Piotr'un timsalında qeyd etmişdi ki, Rusiya o zaman güclü dövlət ola bilər ki, Rus əskəri çəkmələrini Hind okyanında çıxarsın. Bax, belə bir şəraitdə Türk xalqlarının Rusiyadan, Rusiyanın orbitindən, mən nəzərdə tuturam başda Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Türkmənistan, Özbəkistan və təbii ki, bu proseslərdə də Türkiyənin aparıcı rolunu nəzərə alaraq. Bu Rusiyanın bu agresiyası müqabilində gələcək hücumlardan, gələcək agresiyalardan, necə ki biz 10 noyabrda Azərbaycana yenidən Rus qoşunlarının müdaxiləsinin şahidi olduq, bu prosesi əngəlləməkdən ötürü və nəzərə alsaq ki, artıq dünya da Putin'dən bezib, Rusiyadan bezib, dünya Putin'e qatil adlandırır, Biden'lə adlandırdı, bu yaxınlarda Latviyanın səfirlərimiz, Xarici İşlər Naziri də eyni ifadə ilə Putin'i çağırdı. Yəni dünya artıq bu insandan, bu dövlətin agresiv addımlarından, siyasətindən bezib. Bunun müqabilində Türk Birliyini necə görürsünüz, nə qədər realdır, nə qədər vacibdir? Mən bunu istəyirəm söhbətimizin davamında danışaq. Aydın, təşəkkür edirəm bir daha. Bu sualınız olduqca aktual bir sualdır. Əgər Ukraynanın bugünkü davranışı, bugünkü tövrü bizə onu deyirsə ki, o qan qardaşı olan Rusiyada aralanmağa, olmağa, ondan xilas olmağa çalışırsa, bu artık bizim için kifayet kadar ciddi bir signal. Yani bunlar bir Slavyan dövlətləri. Biz bilirik ki, Ruslar uzun müddət bir Slavyan həmrəliyi ilə çıxış edən dünyanın bəlli bir ərazisində o imperiyanı böyüdərkən, Osmanlıya karşı mübarizə apararkən bu kartdan çok istifadə edilir. Xüsusilə vaxtilə Cənub Slavyanlarının, yəni ki, Bolqarların, Serblərin, Xarvatların hüquqlarının müdafiə altında Osmanlıya karşı müharibələr edir ki, əlbəttə, Sovetlər yaranarkən Rusya, Ukrayna və Belarusya bu üç Slavyan dövlətin bir arada olması da çox mühüm faktordur. Rusiyanın qan qardaşları ondan artıq qaçmaq, parmağa, xilas olmağa çalışırlarsa, bu deməkdir ki, biz onu dönəndən etməliyik. Rusiyanın uzun müddət hədəflərində Türk milləti olubdur, Türk dövlətləri olubdur, Türk coğrafiyası olubdur. Yəni Rusiya bu imperiya qurubdur, böyük imperiya. Bu imperiyanın bəlkə də torpaqlarının üçdə ikisi qədim Türk torpaqlarıdır. Qızıl Ordanın, Kırım xanlığını, bəli, Orta Asiyadakı mövcud olan Türk dövlətlərinin əraziləri hesabına, Azərbaycanın, yəni bu Qacariyyə dövlətinin torpaqları hesabına Rusiya bir böyük şip bu boyda olurdu. Bu baxımdan da
Elbette Rusiyanın başka bir siyaseti de var idi. Deyək ki, xüsusilə bu Rusiya ərazisində olan Türk haqlarını işğalı bir neçə müddətdən sonra artıq o haqların özlərinin, yəni o üç millətinin o bir qədər asimilasiya olunmuş insanları sonradan Rus ordusunu resmi gücləndirdi. Yəni biz baxsaq, son 100 ildə, 200 ildə bəlkə Rusiyanın ən güclü generalları olsun, admiralları olsun, onu rəis edir, Türk kökənlidir. Yəni həmin ərazilər tutulurdu, işğal edilirdi, sonra da o haqların gücündən, iradəsindən, enerjisindən istifadə olunub növbəti Türk torpaqları, növbəti dünyanın növbəti əraziləri işğal olunurdu, ilhaq olunurdu. Yəni mənim sözümün canı odur ki, Rusiya hər zamanki kimi indi də təhlükəlidir. Rusiya hər zamanki kimi indi də qaydasız oynayır və təbii ki, öz daxilində bir çox problemləri həll edə bilmir. İnsanların sosial vəziyyətini həll edə bilmir. Rusiya bir rifah dövləti ola bilmir. Çünki Rusiyanın idarə etməsi qüsurudur. Çox təəssüf ki, Rus dövlətini idarə edənlərin bu gün məqsədində, hədəfində dövləti, bu Rus əhalisini, Rusiya vətəndaşlarını xoşbəxt yaşatmaq deyil, daha çox oğurlamaq, çatmaq, talamaq, korrupsiya ilə məşğul olmaq, öz şəxsi varidatlarını çoxaltmaq, yəni sağlam olmayan, təmiz olmayan siyasətlə məşğul olmaq maraqlandırır. Heç də təsadüfi deyil də, bugün baxırıq dünyada bütün o reyting sorularda ən çox korrupsiyanın cəmləşdiyi ölkələrdən biri Rusiyadır və Rusiyanın nəzarətində olan, təsir altında olan ölkələrdədir. Yəni bu ölkələrin başda Rusiya olmaqla düzgün, sağlam, o belə deyək, əxlaqlı siyasətin geridilməməsi Rusiyanın hər zaman təhlükəlidir və dediyim kimi Rusiya öz daxilində əhalisini acıyalama çapladığına görə əlbəttə biz hər zaman bu xalqın başını nəyini sallatmalıdır. Bu, yəni ya ona çörək verməlisən, ya da ona başqa bir şeylə anlatmalısan. Çörək vermir, verə bilmir, yaxud da vermək istəmir. Onda qalır ikinci məsələ. Bunları nəyinəsə inandırmaq, başını qatmaq, bu da nədir? Rusiyanın böyümək etirazı, imperiya. Yəni insanları bir növ o imperiya həvəsi ilə qıcıqlandırır ki, görsən, mən Rusiyanın maraqlarını güdürəm, torpaqlarımızı böyüdürəm, yəni torpaqları alsa, Rus xalqı xoşbəxt olacaq. Aydın məsələdir ki, əksinə, Rusiya yəni bu gün Krım alıbdır. Rusiya dövləti, Rus milləti nə qazandı bundan? Yaxud da Krımda yaşayanlar nə qazandı? Əksinə, bugün onlar çox təəssüf edilir. Ola bilsin bir 7 il bundan qabaq Rusiyanın yanında olan insanların bir çox fikirləşir ki, keç ki Rusiyanın yanında olmayacaq. Biz elə çalışardı Ukrayna Krımın daxilində qalsın. Deməyim odur ki, Rusiya yəni hara ayağını qoyursa ora təlaşət gətirir, ora bəla gətirir. Bu baxımdan da Türk dövlətlərinin, Türk millətinin bu vəziyyəti düzgün götür-qoy edib, analiz edib, doğru qərar verməsi lazımdır. Həmin doğru qərar da Türk ittifaqının yaranmasıdır. Dünyasında yenidən formalaşır, yenidən dizayn olunur. Əslində biz görürük, yeni oyunçular, nəhəng oyunçular, qlobal oyunçular meydana çıxır. Bunu Çin misalında demək olar. Artıq Çin düzdür. Biraz iqtisadi, maliyyə falan bu yöntəmlə gəlir. Artıq dünyanın bir çox ölkələrinin Çin maliyyəsi ilə artıq almağa başlayır. Mən bir konkret faktı deyim. Tacikistan, Orta Asiya dövlətlərinin Tacikistan biri, çox da böyük bir dövlət deyil. Məsələn, hal-hazırda Tacikistanın Çinə 2 milyarda qədər borcu var. Tacikistandakı qızıl yataqların əksəriyyəti bir gün artıq Çinin nəzarətindədir. Yəni Çin əslində səsə salmadan, küyə salmadan genişlənir, güclənir və Rusiyanın əraziləri, Rus meşələrinin də böyük hissəsi Çinləndir. Birazdan yəqin ki, Çinin dünya üçün çox ciddi bir təhdidə çevriləcəyini görür. Böyük bir qlobal oyuncuya çevriləcəyini görəcəyik. Yəni bu da bir növbəti bir problemdir. Yəni Orta Asiyada yaşayan bu Türk dövlətləri üçün əslində növbəti bir təhdid də şərqdən gəlir. İndi biz oradakı 20 milyondan artıq Uyğurlara Çin tutduğu divanı bilirik. Yəni bu dövlətin sabahı artacaqsa, hərbi gücü, təbii ki onun iqtisadi gücünün artmasına inanırsa, hərbi gücü də artır. İndi Çin onu ola bilsin gizlədir, gizli formada, amma biz bilirik ki artıq Çinin hərbi gücü durmadan artır. Təsadüfi deyil ki, son vaxtlar Amerikanın da bu sahədə çox ciddi, Böyük Britaniyanın da çox ciddi endişələri var. Amma bunu nəzərə alaraq Çinin həm də şərqdən bir növ, belə deyək də o kuşatması projesi var. Son vaxtlar Yaponiyanın, yəni bu Cənubi Koreyanın, Avstraliyanın, Yeni Zelandiyanın bir blok halında birləşməsi və s. Bu ideya özü o Çinin güclənməsinə qarşı olan bir, addımdır. Və yəni bu baxımdan bizim həm Rusiya tərəfdən, həm də Çin tərəfdən ciddi təhlükələrin gözləmək zərurəti var və bu baxımdan da doğru olan məsələ Türk birliyinin yaranmasıdır. Əlbəttə, Rusiya hər zaman təhlükədir, hər zaman təhdiddir və bundan qorunmağın da, bir daha deyirəm, yeganə doğru resepti Türk dövlətlərinin bir araya gəlməsidir. Əlbəttə, indi bu yaxınlarda bilirik ki, Türk Şurası
bir anlaşma oldu, bir toplantı oldu. Orada yeni bir format, bu birliğin yani başka bir formada meydana çıkması, yani daha yaxşı, daha sıx inteqrasiyanın olması barədə söhbətlər etdi. Əslində bilirsiniz, bu barədə bizim xeyli vaxt idi, ideyamız var idi, yani təklifimiz var idi ki, yani mən təklif edirdim ki, Türk İttifaqı yaransın. Türk İttifaqı dediyində təqribən indiki Avropa İttifaqına oxşar, ona oxşar bir birliyin yaranmasını mən nəzərdə tuturam. Yəni bu yalnız dövlətlər arası birlik kimi deyil, həm də dövlətüstü birlik kimi yaranması nəzərdə tuturam ki, bu artıq özü... Sən deyirsiniz ki, Əli bəy, Türk gənəşi sizin o təqdim etdiyiniz projedən daha kiçikdir, daha cılız görünür də. Yəni ittifaq şəklində birləşmələri daha önəmlidir. Mən nəyi soruşmaq istəyirəm burada sizdən? Türk birliyi çox gözəldir, çox yaxşıdır. Necə ki vaxtilə Ziya Gökal demişdi, vətən nə Türkiyədir, türklərə nə də böyük Türkistan, vətən böyük və məhəbbət bir ölkə, adı Turan. Çox gözəl. Biz hamımız Turan sevdalıları, Turan istəyirik. Bir məsələ var. Bu Turan ölkələri içərisində elə Türkiyə istisna olmaqla Azərbaycan, Qazaxıstan, Özbəkistan, Qırğızistan və Türkmənistan. Bunların heç birində demokratik hakimiyyətlər yoxdur. Bunların hər birində avtoritar, öz millətinin haqqını tapdıyan, korrupsiyanın olduğu hakimiyyətlər mövcuddur. Bizim də istəyimiz Azərbaycanın Şərqin ilk demokratik cumhuriyyətidir, elə deyilmi? Bizim Doğru. də istəyimiz Azərbaycanda Rəsulzadə öndərliyində Yusuf bəylərin, Xoyskilərin, Topçubaşovların bizə miras qoyduğu cumhuriyyət formasında ayaqda olub, necə ki, həmin dönəmdə də bu Turan ideyası var idi. Ənvər Paşalar var idi, həmin dönəmdə Turan ideyasının arzucuları təbii ki, ideya müəllifləri və əməl sahibləri. Və eyni zamanda da Orta Asiya məkanında da eyni qaydada olsun və bunların birliyi ortada həm Türk birliyi var, həm də qanunlara sahib var. Bu ölkələrdə qanundan daha çox prezidentlərin, baş nazirlərin, nazirlərin, icra başçılarının, polis rəislərinin iradəsi tətbiq olunur. Bu birlik nə kimi davamlı ola bilər? Bu birliyə daxil olan prezidentlərin özləri belə hazırki Rusiya qarşısında aciz durumdadırlar. Yəni bunu etiraf etmək borcumuzdur şübhəsiz. Burada yeganə Türkiyə var. Bax, Türkiyənin patronajlığı ilə belə deyək dırnaq içində bu ölkədə bir demokratik cəmiyyətlərin formalaşması, siyasi sistemlərin formalaşması halında mı bu Turan formalaşmalıdır ya mövcud statusda? Siz necə düşünürsünüz? Aydın. Biraz paradoksallıq var ortada. Rüfət bəy, bilirsiniz ki, sizin də dediyiniz kimi Turan uzun illər bizim düşmənlərimizin qorxulu yuxusu rüyası. Ona görə də mən düşünürəm ki, önəmli olan o forma deyil, məzmundur. Yəni biz təbii ki, inşallah onların o qorxulu yuxular, rüyalar Çin olacaq. Amma hələlik adlara, yəni istilaqlara yanaşmada biraz bəncə səliqəli olsaq daha yaxşıdır ki, onlar da vaxtından əvvəl bizə problemlər yaratmasınlar. Ona görə Türk İttifaqından danışaq. Əvvəla mən sizə bir şey deyim. Bugünkü Türk Respublikaları, üstünə bu Sovet işğalında olan Türk Respublikalarının, bəli, razıyam ki, əksəriyyətində demokratik təsirat yoxdur. Mən sizə tam səmimiyyətlə deyirəm, tam məsuliyyətlə deyirəm, bunun bir nömrəli səbəbi Rusiyadır. Rusiya əslində özü burada bir irticaçı rejimlər qurub. Bütün bu respublikaların hamısında Rusiyanın 5-ci kolonu mövcuddur. Və çox maraqlıdır. Maraqlı nədir? Rusiyanın bu siyasi fitnə fəsadı burada necə özünü ifadə edir? Bunlar bütün o agentura, informasiya şəbəkələri ilə bir görüntü yaratmağa, inandırmağa çalışırlar ki, bu respublikalardakı bu diktatoraların, bu avtoritar rejimlərin səbəbkarı bu respublikaların başında duran şəxslərdir. Yəni o mənfi rəyi ora yönəlir. Amma əslində elə deyil. Əslində bu respublikalarda bu rejimlərin yaranmasının bir nömrəli səbəbkar Rusiyadır. Yəni Rusiya yenə bu respublikaları sümürüb, daşıyıb, çapıb davamaqda belə deyək, davam edir. Bunun üçün də əlbəttə normal demokratik dövlət olanda Rusiya bunu edə bilməyir. Yəni əlbəttə bu Rusiya burada özünün bu şəbəkəsini gizlədir. Özünün mövcudluğundan bayaq dedim. 30 il Azərbaycan müstəqildir. Amma əslində həm də Rusiya 30 ildir gizlin olaraq əvvəllər 200 il açıq istismar olunursa, Rusiya açıq şəkildə bu respublikaları, bu dövlətləri sərbətini çapıb talib apardısa, indi bu sovetlər dağılandan sonra bunu gizli formada etməyə başladı. Bunu xalqdan da, dünyadan da gizlətmək nə edir?
Yəni bax bu rejimlərin birbaşa müəllifi, himayədarı Rusiya. Biz baxın seçkilərdə istər Azərbaycanda olsun, istər Orta Asiyada olsun, hər bir saxtalaşdırılan seçkinin ilk bəyanatını kim verir? Rusiya verir. Dolayısıyla yəni Rusiya belə bir fon yaratmaq istəyir ki, ay xalqlar, yəni sizin öz məmurlarınız burada bu avtoritar rejimlər qurubdur. Siz ümumiyyətlə demokratiya qurmağa layiq deyirsiniz. Əslində bu xalqların özünə inamını sarsıdır. Əslində bir fon yaratmağa çalışır ki, baxın ay dünya. Bax görürsən bu harda Türk milləti varsa orada şey var. Orada nə bilim avtoritar rejim var. Orada antili bir idarə etmə var. Ümumiyyətlə orada seçkin üstü yoxdur. Orada demokratiya zəifdir, inkişaf etmir. Amma mən sizə tam əminliklə deyirəm, tam qətiyyətlə deyirəm. Harda ki Rusiyanın təsiri yoxdur. Orada həmin Türk dövlətində demokratiya var. Bəli, Ruslar 2 il müddətində Azərbaycandan çıxdılar, Azərbaycan dərhal demokratik cümhuriyyətini qurdu. 91-ci ildə Rusiya bir qədər zəif idi, dağınız idi, başı qarışmışdı, dərhal demokratik bir dövlət qurdu. Rusiya toparlandı, qaydandan sonra təzədən demokratiyanı qovdu. Əslində, Azərbaycan demokratik cümhuriyyətini də, ikinci Azərbaycan demokratik dövlətini də Rusiya işğal edildi. Rusiya demokratiyanın kökünü kəsibdi burada. Yəni, bunu yerli hakimiyyətlə heç bir əlaqəsi yoxdur. Mən bunu tam səmiyyətlə deyirəm, tam məsuliyyətlə deyirəm. Eyni zamanda bugünkü Orta Asiya respublikalarında da. Mövcud olan rejimlərin arxasında gizli Rusiya təzyiqi var. Rusiyanın bütün rüçaqları... Başa düşdü mü? Bu Rusiyanın təzyiqi var, təsiri var, Rusiyanın əli var. Bu, Rusiyanın təzyiqi ilə formalaşan hakimiyyətlər Türk Birliyində nə qədər səmimi olacaqlar? Mən də onu deyirəm ki, Türk Birliyi yaranacaqsa, inşallah yaranacaq, inanırım ki, yaranacaq, Rusiyanın nüfuz dairəsindən çıxmaqla bu ölkələrdə, respublikalarda demokratiya yaranmağa başlayacaq. Yəni, bu ölkələrdə demokratiyanın olması üçün hər bir cürə şərait var. Hər bir cürə mühit var. Sadəcə olaraq, burada Rusiya təcavüzü var, gizli Rusiya şəbəkəsi var, cəsus şəbəkəsi var, o imkan verir. Ona görə də, əksinə, bu demokratiyanı qurmaq istəyiriksə, normal, demokratik, sağlam, azad dövlət olmasını istəyiriksə, biz daha sürətlə Türk Birliyinə getməliyik. Yəni, biz Rusiyanın nüfuz dairəsindən qopub Türk Birliyini yaradandan sonra dərhal görəcəyik ki, bu dövlətlər hamısı demokratikləşəcək. Bu dövlətlərin hər birində o potensial var. Türk millətinin o potensialı var. Heç bir dənə misal deyim, bundan yəqin ki, razılaşacaqsınız. Bax, 20-ci ilin fevral seçkilərini xatırlayırsınız. 19-cu ilin axırlarında deyək ki, parlament buraxıldı. Adı necə qoyur? Deyildi ki, bu parlament islahatlarla ayaqlaşmır və s. və əlaqıb parlament özünü buraxdı. 20-ci ilin fevralın 9-unda onun da keçirilən seçkidə yenidən həmin parlament qayıtda oturdu yerində. Təsəvvür edin. Yəni, Rusiya təzyiqlə yenidən öz adamlarını gətirdə oturdu. Əslində, Azərbaycan dövləti öz iradəsini ifadə edə bilmədi. Azərbaycan hakimiyyəti dəyişmək istəyirdi. Yeni bir parlament qurmaq istəyirdi. Onu edə bilmədi. Əli bəy, Azərbaycan hakimiyyəti niyə dəyişsin ki? Baxın, yeri yaxşı, istədiyi korrupsiyanı eləyir, istədiyi seçkini keçirir, istədiyi vaxt hakimiyyətdə qalmaqdan Rusiya ilə sövdələşməyə gedir. Niyə Azərbaycan hakimiyyəti dəyişmək istəsin ki? Siz bana deyirsiniz, dəyişsin. Bilirsiniz, mən hesab edirəm ki, bugün Azərbaycan dövləti də fərqindədir ki, dünya dəyişir. Azərbaycan dövləti də anlayır ki, dünya demokratikləşir. Demokratik olmayan dövlətlərə dünya yad baxır. Və gec-gec o rejimlər dağılır. O rejimlərin heç bir perspektivi yoxdur. Yəqin ki, Azərbaycan dövləti də bunun fərqindədir. Sadəcə olaraq Rusiyanın patronajlığı, təsiri həddindən çox güclü olduğuna görə bu dəyişiklik baş verir. Və mən ona görə hesab edirəm ki, və mən əslində bu məsələ biraz fərqli də yanaşıram. Mən hesab edirəm ki, Azərbaycan hakimiyyəti bir geçici. Orada milli və antimilli qüvvələr var. Və mən inanıram, əminəm ki, Azərbaycanın milli hakimiyyətində təmsil olunan, eyni zamanda müxalifətində də təmsil olunan milli qüvvələr bu ölkənin dəyişməsini istəyir. Milliləşməsini istəyir. Rusiyanın işğalından, Rusiyanın təsir dairəsindən çıxmaq istəyir. Amma antimilli qüvvələr buna imkan vermir. Mən elementar bir şey deyim. Bugün vəzifədən çıxarılır. Böyük məmurlar, nazirlər, ən sonuncu Əhməd Salih çıxarılır. Həmin gün elə onun mülklərinin, var dövlətinin siyasi verilirmi? Yəqin bir iki gün sonra, üç gün sonra artıq onların belə deyə o açıq çıxıdı başlayır. Adamı çağırırlar, masaya ki, gəl, çatmışsan, talamışsan, bu qədər sərbət girmişsən. Ya bunun açıq çıxıdı deyir. Təbii ki, o sərbətin əhəmiyyətli bir səs ondan alınır. Bu adamların böyük, deyək, götürəkdə Ziyan Məmmədov.
ən böyük maqnatlardan biridir Azərbaycan, oligarklardan biridir. Haradadır? Oturubdur Azərbaycan ərazisində. Yəni istədiyi ki, mən əminəm ki, o istədiyi vaxt ölkədən çıxa da bilməz, gedə də bilməz. Ola bilsin, həddindən çox var dövləti var, amma azadlığı yox. Yəni deməyim odur ki, bax bu rejim belədir ki, burada o korrupsiyoner rejimdə istənilən bir məmur anlayır ki, bu gün hakimiyyətdədirsə ondan işləri yoxdur. Səhər hakimiyyətdən getdi, dərhal o özü olacaq zərər çəkir. Və bunun hüquqlarını qoruyacaq bir təsisat yoxdur. Qanunun aliliyi yoxdur. Yəni bu baxımdan da. Mən düşünürəm ki, yəni Azərbaycan hakimiyyəti də, Azərbaycan dövləti də kifayət qədər ağıllı insanlar var orada. Onların heç hamısı geri zəkalı deyil ki, oturub nə varsa qurban olacaqlarını gözləsinlər. Yəni bu insanlar da başa düşürlər ki, bu rejim onların da bir günləri sonunu gətirəcək. Yəni bu baxımdan Türk birliyinin demokratiyanın yeganə xilas yoludur. Çox gözəl. Yəni mən elə siz istər istəməz özünüz keçid aldınız ölkə daxili məsələlərə. Mən də Türk birliyinin olmasının tərəfdarıyam, amma necə olmasının müzakirə edilərək kör-körana şəkildə deyil və biraz da bu məsələdə narahatam, nigaranam ki, bu adamlar Qurbanqulu Berdiməhəmmədov bizim hakimiyyətə də bir atasına rəhmət oxudurur. Adamlar eyni geyimdə, eyni güldəstələrlə onu təbrik edirlər. Yəni belə elə bir sanki nağıllar dünyasındayıq. Biz Azərbaycan olaraq bayrağımızda üç rəng var. Türklük var, müasirlik var və İslam var. Kimin İslama etiqadı olub-olmamasına asılı olmayaraq, bizim 103 il öncə qurucu babalarımız o rəngi də orada nəzərdə tutublar. Amma qırmızı rəy də var. Türklüyümüzə ki, mövcud hakimiyyətin yanaşması biraz manipulyativdir. Amma ortada bir qırmızı rəy də var. O da müasirlikdir. Yəni, Avropanın hüququna demokratiyasına inteqrasiyada, Avropanın həyat tərzi ilə mənim həyat tərzim eyni deyil. Bax, təbii ki, Türk birliyini də mən alternativ kimi görmürəm. Azərbaycan Türk birliyi olmaqla öz rəqiblərinin, potensial düşmənlərinin qarşısında özünü bir növ suğorta edir. Eyni zamanda Türkiyədə, eyni zamanda Orta Asiya ölkələrdə. Amma Azərbaycanın özündə ciddi problemlər var. Mən istəyərdim biraz ölkə daxili problemlər haqqında danışaq. Çünki siz istər-istəməz keçid aldıq ölkə daxili problemlərə. İzləyicilərimizdən də çox xahiş edirəm ki, bizim verilişim izləyənlərdən həm verilişimizi bəyənsinlər, həm lütfən kanalımıza abunə olun, həm də imkan varsa paylaşın lütfən verilişimizi. Verilişimizin qonağı Azərbaycanda Demokratik Dəyişim Platformasının rəhbəri Əli Mustafayevdir. Əli bəyə ilə demokratik dəyişimlə bağlı sual vermək istəyirəm. Bayaqları seçkilərə, 2020-ci il seçkilərinə işarə etdiniz. Ölkədə bu məmur ovuna işarə edirsiniz. İmkanlı oliqarxların həbsinə işarə edirsiniz. Sizcə bunun mahiyyətində bir islahat varmı? Sizcə hakimiyyət bu addımlarla növbəti manipulyasiyalara əl atmırmı? Mən belə düşünürəm. Sizin fikrinizi bilmək istəyərdim. Əlbəttə, baş verənlər islahat deyil. Biz doğruları demədikcə yalanların sonu gəlir. Ona görə də biz bu millətimizə də insanlarımıza da həqiqət deməyi və doğru olanları göstərməliyik. Və mən hesab edirəm ki, çox vacib məsələlərdən biri əslində cəmiyyətin özünün səfərbərliyə alınmasıdır. Cəmiyyətin özünün siyasi proseslərə fəal qoşulmasını təmin etməkdir. Və bundan sonra biz uğurlar barədə danışa bilərik. Əlbəttə, bu gün hamı oturub gözləsə ki, hakimiyyət bir tərəfli qaydada yuxarıdan aşağı islahatları aparacaq, dəyişiklər edəcək, haqqı ədalət təmin edəcək. Buna belə deyək, bir min il oturub gözləmək lazım. Xüsusilə də indiki şəraitdə nəzərə alsaq ki, bu hakimiyyət heç də geçiş deyil və əhəmiyyətli dərəcədə Rusiyanın təsir dairəsindədir, nüfuz dairəsindədir və Rusiya da Azərbaycanda islahatların getməsini istəmir. Demokratiyanın olmasını istəmir. Əksinə Rusiya beləncə bir rejim lazımdır ki, onun əli ilə bölgəni silsin, süpürsün, istismar etsin və sonsuza qədər öz ağalığını sürdürsün. Ona görə də, əlbəttə, mən hesab edirəm ki, islahatların olması çox vacibdir. Və bizim Türk birliyinə gelişimizin özü əslində bu islahatlara bir daha deyirəm. Mən tam səmimiyyətlə deyirəm, tam əminliklə deyirəm, Türk birliyinə geliş bu islahatları sürətləndirən, bu islahatlara dəstək olan bir addımdır. O ki, qaldı hakimiyyətin içində xüsusilə bu Rusiyalıların, 5-ci kolonun böyük bir kəsiminin olması, bu məsələyə də mən istəyirəm aydın ki, biz, belə deyək, ən azı bu kurs artıq görsənir, xüsusilə bu Qarabağ müharibəsində Türkiyənin bir mənalı mövqeyi, ondan sonra da Azərbaycan ordusunun Türkiyə modelində qurulmasına dair
rəsmi dövlət məsullarının verdiyi bəyanatda xüsusilə son vaxtlar Azərbaycan-Türkiyə ordusu arasında davamlı baş veren təlimlər bunu göstərir ki, bəli, Azərbaycan Türkiyə ilə əməkdaşlığa və Türk birliyinə doğru addım addım gedir. Və mən isə dedim ki, bu çox doğru addımdır, çox doğru seçimdir, bu istiqamətdə getmək lazımdır. Amma Türk birliyini Rus başlarla qurmaq olmaz. Türk birliyini 5-ci kolonla yaratmaq olmaz. Onlar hər zaman... Elə mənim bayaqdan demək istədiyim o da Əli bəy, elə söhbətimizi də gəldik çatdırdıq eyni məzraya saldıq sanki söhbətimizi. Mən bunu demək istəyirəm. Onun üçün də bu 5-ci kolon burada hakimiyyətdən uzaqlaşmalıdır. 30 il çapıb, talayıb, yiyib, bəsidir. Əslində 30 il deyil. Bu kolon 200 illik bir kolon. Rusiya Azərbaycanı işğal etməyə başlayandan özünün burada bir məmur kütləsini hazırlayır. Özünə sadiq olan bir kəsim, çox təəssüf ki, bunların əhəmiyyətli bir hissəsi qeyri-milli şəxslərdən ibarət olmaqla bir kəsimini yaradıb, özünün məmur zümrəsini hazırlayıb, sonra da nəsillər dəyişdikcə də həmin məmur zümrəsi, həmin nəsildən olan, ona o sədaqətli olan insanlar daim dövlətin başında, dövlətin əhəmiyyətli yerlərində, həll edici məqamlarında oturublar. Həm bu ölkənin çatdırılmasında, bu xalqa zərər vurulmasında Rusiya yardımcı olublar, amma özləri də varlanıb, özləri də bir eşik içərisində yaşayıb olan. İndi artıq dediyim kimi, yeni kurs bizə şans verir ki, bu zümrədən xilas olaq. Yəni, nə qədər? Deyə bilərdilər ki, biz Azərbaycan Rusiyanın nüfuz dairəsindədir. Buna görə də burada Rusiyanlının, Rus başçılığının hakimiyyətdə olması normaldir. Məntiqə uyğundur. Buranı biz Rusiya yönəldirsə, Rusiya öz məmurları ilə, öz güvəndiyi insanlarla buranı yönətmək. Amma indi artıq Rusiya bitir. Burada biz Türk birliyinə gediriksə, Rusiya ilə xudafisləşməyin zamanıdır. Bu baxımdan da ölkəni, mən hesab edirəm ki, milli qüvvələrin dövlətə gəlməsinə, dövlətin milliləşməsinə ehtiyacı var. Bunu etməliyik. Əlbəttə, bunlar da islahatlardan keçir. Və bu islahatlar yalnız yuxarıdan olmalıdır. Buna Rusiyada çalışacaq mayın olsun, hakimiyyətdəki onun mənsubları da çalışacaq mayın olsun. Uzun müddət siz dediyiniz kimi, bu hakimiyyətin imkanlarından istifadə edib, hər cürə şəraiti, varı, dövləti toplayan insanlar da istəyəcək. Burada çox vacib məsələlərdən biri də milli iradənin ortaya gəlməsi. Yəni, xalq öz iradəsini ortaya qoyacaqsa, mən inanıram ki, dövlətin içində də artıq bu istiqamətdə düşünən insanlar var. Mən inanıram ki, dövlətin də bir milli kəsimə aid olan hissəsi var. Yəni, həmin o milli kəsim millətlə bir araya gəlib, birləşib, ölkəni həm korrupsiyadan xilas edə bilər, həm ölkədə islahatların getməsinə, ölkə gerçək demokratiyanın gəlməsinə nail ola bilər də bilməliyik. Bunun alternativi yoxdur. Əli bəy, yəqin ki, siz artıq Rusiya bitir deyəndə Putin erasını deyirsiniz və yaxud da Rusiyanın imperialist dairələrinin hakimiyyəti nəzərdə tutursunuz. Yaxud da Rusiyanın parçalanması nəzərdə tutursunuz. Mən bir şey deyimsə, son vaxtlar Ukraynada baş verən hadisələri yaxından müşahidə eləsəz, görəcəksiniz ki, bütün dünya yığışıb gəlir. Əslində, əksər politologlar deyirlər ki, bu Ukrayna-Rusiya qarşı durması deyil. Bu Ukrayna-Rusiya qarşı durması. Rusiya əslində fərqindədir ki, mütləq qərb, xüsusən ki, Amerika hakimiyyəti, Biden hökuməti mütləq Rusiyanı qlobal oyuncu kimi sıradan çıxartmağa çalışacaq. Və bir formadan nail olacaq. Çünki Rusiyanın gücü o qədər məhduddur ki, bizim gözümüzdə iş olmağına baxmayın. O dünya miqyasına baxanda çox kiçik. İstər hərbi cəhətdən, istər iqtisadi cəhətdən, xüsusilə bu pandemiya şəraiti, neft-qaz gəlirlərinin azalması, ikinci o şimal qaz xəttinin başında baş verənlər və s. bunlar hamısı Rusiyanın və son vaxtlarda xüsusilə Rusiya qarşı Rusiya məmurlarına qarşı, idarə edənlərə qarşı tədbiq olunan sanksiyalar Rusiyanı bitirməyə yönələn addımlar. Və mən hesab edirəm ki, əslində Ukraynada Rusiya başa düşürdü ki, onu əzəcəkdir. O, ola bilsin məkanı və zamanı özü seçməyə çalışdı. Ona görə bu silah fırsatı yıldı ki, sanki o koalisiya tam yaxşı hazırlaşmamış, bunu daha böyük güclə bunun üstünə gəlməmiş, öbür növ öz aləmində tez gedib o alanda dəyək o şeyi dağıtmaq istəyir. Amma fərqində ki, orada çox böyük güclərin üzrə gəldiyini fərqində. İndi o, qabağa da getsə əzilməyə, arxıya da gəlsə rüsvay olmağa, nüfuzunu itirməyə məcumdur. Və bütün hallarda Ukrayna yəqin ki, öz ərazilərini bərpa etməyə israrlıdır. Yəni, ən azı Zelenski davranışının mövzusu olunur ki, o bütün hallarda Donbasda, Luganskidə öz suverenitetini təmin etməyə qərarlıdır və Rusiyada çarəsiz bir vəziyyətdədir. Özünün yaratdığı oyuncaq dövlətlərə kömək edəndə, təbii ki, dünyanın
çok ciddi hedefine gelecek. Kömek etmeyenlere de dişsizliği belli olacak. Rüsvay olacaktır. Yani bak, aslında ilişkiler. Kabağa da geçseler, onların ziyanladığı geri de kaçsalar. Yani Rusya tora düşük. Ben de hesap ederim ki, bu vəziyyətdən istifadə edeyim. Biz de Azərbaycan dövlətdə qətiyyətli adımlar atmalıdır. Rusiyanın buradaki həsrinə, Rusiyanın buradaki təzyiqlərinə məhər qoymamalıdır. Hakimiyyətin daxili təmizlənməlidir. Bir mənalı olaraq o Rusiya yanlı olan hesab edilən məmurların sürətlə dövlət həyatından, dövlətin o əhəmiyyətli yerlərindən, görəvlərdən alınmasını həyata keçirməlidir. Əli bəy, elə verilişimizin sonunda elə bu cavabınızdan bir sual doğdu mənim üçün. Onu sizdən soruşmaq istəyirəm və daha çox vaxtınızı almaq istəmirəm. Bəli, Azərbaycanda olan Rus başlarla, eyni zamanda Orta Asiyada və s. Turan Birliği, Türk Birliği, siz bayaqlar düzəliş verdiniz. Türk İttifaqı mümkün deyil. Bu olsa da səmimi olmayacaq. Bunu biz də bilirik. Bu Azərbaycanda 5-ci kolon deyirsiniz, Rus başlar deyirsiniz. Azərbaycanda bu Rus başların önündə gələn isim Ramiz Mehdiyev olub da zaman zaman. Yəqin siz də bunu təsdiq edərsiniz, elə deyilmi? Bugün Ramiz Mehdiyev adlı şəxs, elə deyilmi? Yox. Yəni hər... Tamam, onu cavabda aydınlaşdırarsınız lütfən. Bugün Ramiz Mehdiyevi prezident aparatındakı o mühüm vəzifədən, dövlət vəzifəsindən götürüb Azərbaycan eliminin başına qoyanlar kimdir bəs? Mən istəyərdim söhbətimizin sonunda bu məsələyə də aydınlıq gətirəsiniz ki, hər halda ölkə daxilində kadrların yer dəyişməsi də, kadrların çıxarılması da, əgər gerçəkdən tərəqqiyə, inkişafa xidmət edirsə, belə olmaz. Mən istəyərdim sonunda bu haqda da fikrinizi bildirəsiniz. Aydındır. Mən sizin nə demək istədiyinizi başa düşürəm. Söhbət ondan gedir ki, bir məna olaraq Ramiz Beytiyevi, yaxud Əli Həsənovun üzərində yoğunlaşmaq, onlarda yəni bütün günahların, Azərbaycan xalqının başına gətirən bütün bəlaların səbəbkarı kimi onları göstərmək, əslində burada mövcud olan o Rusiya şəbəkəsini gizlətməyə hüququ. Mən üzr istəyirəm, mən onu demədim, ha, dedim elə təqdim edirdilər. Aydın, mən də təbii ki, sizi nəzərdə tutmuram. Ümumiyyətlə, bu yanaşmanı deyirəm. Burada Rusiyanın çox böyük, mütəşəkkil bir şəbəkəsi işləyir. Bu şəbəkə yəqin ki, Moskvadan idarə olunur. Onun məmur kəsimi, onun mətbuatla işləyən bir kəsimi, onun müxalifətdə olan bir kəsimi, onun xüsusi xidmət orqanlarında, hüquq mühafizə orqanlarında olan bir kəsimi var. Bu böyük bir şəbəkədir və bu şəbəkənin başında kiminsə olmasına əslində ehtiyac yoxdur. Çünki bu şəbəkənin hər bir kəsimi Rusiyadan müvafiq qurumlar tərəfindən idarə olunur. Bunlar sadəcə olaraq bunu azdırmaq üçün, bu izi azdırmaq, Rusiyanın buradakı o diri şəbəkəsini hal-hazırda hakimiyyətdə olan, görəvdə olan Azərbaycana, Azərbaycan xalqına zərər vurmaqda davam edən hissəsini bir növ öf bastır etmək üçün, xalqın diqqətini yayındırmaq üçün sıradan çıxmış, qocalmış, sağlamlığını itirmiş adamlara hədəf göstərilir. Yəni, bir yanıcı Kortdan obrazı ilə bir növ gerçək təhlükələrdən diqqət azdırılır. Mən hesab edirəm ki, o artıq o adam bitibdir. Onun yaşı daha sağlamlığı da o vəziyyətdədir ki, bir növ burada nəinki başlıyor. Mən o adamı hədəf göstərmirəm, ha. Mənim üçün də Amma adama elmin başına qoymaq Azərbaycan elminə də böyük zərbədir. Mən hesab edirəm ki, o da doğru deyil, o da küsurlu yanaşmadır. Sadəcə olaraq gönül Rusiyanın burada gücü, təsiri, təzik imkanı, birbaşa diqqə imkanı o səviyyədədir ki, bəli, fərqli addımlar atmaq mümkün olmur. Amma hər halda mən hesab edirəm ki, dövlət ərkanı özündə o gücü tapmalıdır. Xüsusilə də xalqa, milli qüvvəyə, milli kəsimə sökənərək, inanaraq, ona bir növ belə deyək, arxalanaraq, bax bu Rus yönlünü, Rus yanlılığını, 5-ci kolonu dövlətin o vacib yerlərindən, dövlətin o belə deyək, o mühüm məqamlarından uzaqlaşdırmalıdır. Niyəcə ki, onlar orada oturub da Azərbaycan dövləti inkişaf etməyəcək? Niyəcə ki, Rus yanlılar, 5-ci kolon Azərbaycan dövlətini idarə edir? Azərbaycan dövləti milli olmayacaq, Azərbaycan xalqının maraqlarına xidmət etməyəcək. Yeganə yol bu zümrəni təmizləməkdir. Bu xişli zümrə ki var, bu yırtıcı zümrə. Onlar dəyişə də bilirlər. Hətta onların o müəyyən kəşfiyyat metodları var. Deyək ki, kimisə vuran yerinə gələn deyilə həmin sistemin adamıdır. Özləri tənqid edir, onu gözdən salır, hədəfi yayındıram, əslində özü gəlib ondan da pisliklər görür. Mən onu daha demişdim. Əli bəy, son sual qısa lütfən. Bax, ya 5-ci kolon ünsürlərini təmizləyərək Türk Birliyinə getməliyik, yaxud Türk Birliyini, Türk İttifaqını yaradıb içərimizdəki 5-ci kolonu təmizləməliyik bu yolla. Hansı daha optimal variantdır?
Biz de bir yerde geleceğiz Rıfat Bey. Paralel edeceğiz. Temizliğe gideceğiz, geride temizleyeceğiz. Bu o kadar büyük bir şebekedir ki birdenbire onları temizlemek olmaz. Onların hamısını aşikar edilmek çok çetindir. Ama bu istikamette geleceğiz ve proses özellikle bir neticedir. Proseslerle temizlenme gelecek. Milli güvveler geldikçe Azerbaycan devleti de millileşecek. Azerbaycan halkının maraqlarına hizmet edecek. Ve ben inanırım ki sizin Kanal 13 de bu meselelerde çok önemli rol oynayacak. Sizin bu Azerbaycan gerçekliklerinin işlanmasındaki hizmetleriniz hakikaten çok büyüktür. Ve bu işte size de hamıza uğurlar arzuluyorum. Çok teşekkürler Ali Bey. Ben düşünürüm ki bugün çok səmərəli müzakirəmiz oldu. Hörmətlə Ali Mustafayevlə Azərbaycanda Demokratik Dəyişim Platformasının rəhbəri Əli Bey bugünkü verilişimizin qonağı idi. Canlı yayımızın sonuna gəlib çatdıq. Elə bugünkü verilişimizin ruhuna uyğun olaraq azad, demokratik, Azərbaycan diləyi ilə böyük Türk dünyasının bir arada olması diləyi ilə və təbii ki sivil cəmiyyətlərə inteqrasiya diləyi ilə və düşmənlərimizin belə deyək, bizim təbii ki millət olaraq düşmənlərimiz var, rəqiblərimiz var, Azərbaycanın varlığını qəbul etməyənlər var. Elə biri də Rusiyadır ki, 10 noyabrda bizim Şuşa zəfərimizi qursağımızda qoyub. Bunu millət anlamalıdır. Bunu anlamasaq, ən böyük dəyişikliklər düşüncələrdən keçir. Odun düşüncəmizdə formalaşdırmasaq, bizim nə Türk dünyasına inteqrasiyamız formalaşacaq, nə də ki Azərbaycanda demokratik dəyişikliklər mümkün olacaq. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.